Füzuli şəhərinin mərkəzindəyik və əfsuslar olsun ki, bura mərkəzə heç də oxşamır təbii. 27 il ərzində erməni hərbirləşmələri Füzuli şəhərinin mərkəzini tamamən talan ediblər. Yanımda prezidentin köməkçisi Hikmət Hacıyev var. Hikmət Hanım, hər vaxtınız xeyir olsun, xoş gördük. Füzuli şəhərindəyik. Əfsuslar olsun ki, Füzuli şəhərinin mərkəzindən konkret olaraq əsər əlamət qalmayıb. Bununla bağlı nə demək istərdiniz? Növbədə onu qeyd etmək istərdim ki, bugün biz burada Ali Baş Komandanın, möhtərəm cənab prezidentin tapşırığı əsasındayıq. Möhtərəm cənab prezidentimiz Füzuli və Cəbrayıl dronlarına səfər etdi və səfər əsnasında onun tərəfindən də qeyd olundu ki, ermənilərin bu işğal dövrü ərzində törətdikləri bu vandalizm, bu vəhşiliklər beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılacaqdır. Ona görə də beynəlxalq media nümayəndələrinin iştirakı ilə bu səfərdə New York Times, Reuters, Al Jazeera və digər aparıcı dünya media nümayəndələri iştirak edirlər. Onlar tərəfindən də bu vəhşiliklər görünür, sənədləşdirilir. Bir Azərbaycan vətəndaşı kimi hər birimiz üçün bu kədərli, həm də sevincli bir haldır. Kədərli o mənada ki, bu cür dağıntıları, bu vəhşilikləri görəndə bu insan həyatıdır. Necə insanların həyatını məhv eləyiblər. Bu, Füzuli şəhəri işğaldan əvvəl 100 mindən artıq insanın yaşadığı bir şəhər idi. Azərbaycanın ən çiçəklənən şəhərlərindən, inkişaf etmiş şəhərlərindən biri idi, amma dağıdılıbdır, məhv edilibdir Füzuli. Amma Ali Baş Komanda demişkən, Füzuli şəhərinə cənab prezidentimiz bir daha da qeyd etdi ki, Azərbaycan öz Füzuli şəhərinə yenidən həyat gətirəcəkdir. Bütün işğal olunmuş ərazilərimiz, işğaldan azad olunmuş ərazilərimizə yenidən həyat gətiriləcəkdir və bu şəhərlərimiz yenidən inkişaf, tərəqqi mənbəyi olacaqdır. Yenə də Füzuli şəhərindən gülüş səsləri, yenə də sevinç səsləri eşidiləcəkdir və Azərbaycan öz quruculuq siyasəti ilə Ermənistandan fərqini bir daha da göstərəcəkdir və bununla Ermənistan əslində özünün əsil simasını göstərir. Budur Ermənistan əsil mahiyyəti. Hikmət xanım, ümumilikdə erməni hərbi birləşmələri yalnız Füzuli şəhərini deyil, bizim digər işğaldan azad olunan rayon və şəhərlərimizdə də eyni aqibəti yaşadıblar. Maddi mədəni irsimiz, tarixi abidələrimiz tamamən sıradan çıxıb, məhv olunub, hətta daşınaraq Ermənistan ərazisinə aparılıb. Bununla bağlı nə demək istərdiniz? Gördüyünüz kimi Füzuli şəhəri eyni zamanda Azərbaycan mədəniyyətində, Azərbaycan xalqının maddi mədəni irsində öz rolu olan və öz xüsusi bir çəkisi olan bir şəhərimiz idi və regionumuz idi və burada olan maddi mədəniyyət abidələri də erməni vandalizmdən kənar qalmamışdı, onlar da tamamilə darmadan edilmişdi. Və bugünkü elə səfər çərçivəsində beynəlxalq media nümayəndələri Füzuli şəhəri ərazisində olan tarixi abidələrimizə, məscidlərimizə də baş çəkmək imkanı olacaqlar. Hamam kompleksləri olub ki, bu orta əsrin arxitektur inciləridir. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyində bütün bu abidələrin inventarı var və inventar üzrə onların hər birinin qiymətləndirilməsi aparılacaqdır. Və bir də Ali Baş Komandan tərəfindən deyildiyi kimi, işğal olunmuş ərazilərimizdə olan bütün bu maddi mədəni zərərin hamısının kompleks qiymətləndirilməsi aparılacaq. Buraya beynəlxalq ekspertlər də cəlb olunacaqdır və bunun müqabilində də bunun bu kimi əməllərə görə Ermənistanın məsuliyyəti beynəlxalq səviyyədə Ermənistanın qarşısına qoyulacaqdır. Ona görə də bugünkü səfərimiz möhtərəm cənab prezidentin tapşırığı əsasında keçirilir və beynəlxalq media nümayəndələrinin iştirakı ilə bu dağıntılar, bu vəhşiliklər sənədləşdirilir, beynəlxalq ictimaiyyətə çatdırılır və sonra da bunlar daha da sistematik şəkildə konkret sahələr üzrə vahid bir hesabat formasına salınacaqdır. Konkret olaraq Ermənistandan belə deyək, təzminat alma imkanımız var. Bu Azərbaycan Respublikasının haqqıdır, bu Azərbaycan Respublikasının hüququdur. Ermənistan Respublikası törətdiyi bu işğal və təcavüz siyasətinə görə bilavasitə məsuliyyət daşıyır. Ermənistan illər uzun bu məsuliyyətini gizlətməyə çalışırdı, amma bu məsuliyyətdən heç ara qaça bilməz və burada Ermənistan Respublikasının məsuliyyəti olduğuna görə bu törədilmiş dağıntı əməllərinə, bu vandalizmə görə də Ermənistan Respublikası beynəlxalq hüquq və beynəlxalq humanitar hüquq əsasında məsuliyyət daşıyır. Azərbaycan Respublikası kompleks şəkildə bunları, bütün bu falları sənədləşdirdikdən sonra aidiyyəti üzrə beynəlxalq səviyyədə də addımlarını atacaqdır. Son olaraq bir sualımı da verim. İşğaldan sonra, belə deyək, müqəddəs torpaqlarımızdayıq. Hansı hisslər var sizdə? Həqiqətən qürur duyuram. İlk növbədə mən bir Azərbaycan Respublikasının vətəndaşı olaraq Ali Baş Komandana, möhtərəm cənab prezidentimizə təşəkkürümü bildirmək istərdim ki, bir Azərbaycan vətəndaşı kimi bu hissləri yaşamağı bizə nəsib etdiyinə görə təşəkkür edirəm. Bizim əsgər və zabitlərimizə təşəkkürümüzü bildirirəm. Bizim şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onların ruhu qarşısında biz baş əyirik və Allah da bütün yaralı əsgərlərimizə Allahdan tezliklə şəfa diləyirik. Hər birimiz bir Azərbaycan vətəndaşı olaraq bunu da qürur duyuruq. Ali Baş Komandanımız, ordumuz sağ olsun. Təşəkkür edirəm Hikmət müəllim. Qeyd etmək istəyirəm ki, prezidentin köməkçisi Hikmət Hacıyev də bizimlə bərabər Füzuli şəhərində idi və qeyd etmək istəyirəm ki, Füzuli şəhərinin mərkəzində biz erməni barbarlığı, ermənilərin törətdiyi bu vəhşiliyi burada öz gözlərimizlə müşahidə etdik, eyni zamanda gördüklərimizi də məhz sizə təqdim etməyə çalışdıq və az öncə prezidentin köməkçisi Hikmət Hacıyevin də dediyi kimi bütün düşmənin törətdiyi bu vəhşiliklər, bu barbarlıqlara görə düşmən buna konkret olaraq beynəlxalq məhkəmələrdə cavab verəcək.
təhlükəlidir.